Maşına vurdurtdurayım özümü, özümü yandırayım. Niye, niye xahiş edirsən ki? Sənə gəl bərbax, bizi müdafiə edirsən ki? Bizim sözümüzü kəsmə. Kəsmə sözümüzü. Kəsmə, mən çürüyürəm. Çürüyürəm mən. Çürüyürəm mən. Mən çürüyürəm burada. Həsənov baba işlətib oğlu. Bu gözdən zəril. Bu... Həsənov Babaş məcburi köşkü 1993-cü ildə Sumqayıt şəhərinə pənah gətirdik. Heydər Əliyev babamızın vaxtında gəldik yığdıq axran otağına. Axran otağına yığışdıq. 93-dən tadım bugünə qədər biz zulüm çəkirik. Heç erməni hələ zulüm çəkməz. Balaca körpə uşaqlar infeksiyanın vaxtında hamısı xəstələndi, balnisələrdə bu saatda həkimlər üstündə onlar müalicə edirlər o körpələrin üstündə. Mən istəyirəm ki, gözəl prezidentimiz bunu görsün, bizə yazığı gəlsin. Bizə, sizin əsas probleminiz nədir? Bizim problemimiz odur ki, ev şəraitimiz yoxdur. Elə bil təsəvvür eləyirəm ki, 8 nəfər bir evdə qallıq, 8 nəfər bir evdə qallıq. Qay şəhəri 22-ci məhlə Sanapistan sayanın həyətində. 30 ildir orada axran otağında yaşayırıq. Orada bizə bərba şəraitimiz, orada qılavraş da yeri gələndə bizə kömək darıq eləmədi ki, bu qaşqınlar burada qırılır, infeksiyanın vaxtında burada qırılır. Ay, Rövşən Rızayev, bunları evlə təmin elə. Heç kim orada bizə heç nə demərlər. Deyirlər, qoy çürüsünlər. Biz də orada çürüyürük. Prezidentimiz şəxsən məni çürüdür. Şəxsən prezident məni çürüdür orada. Deyir, qoy ailəvi batsınlar. Bizə düşmənçilik eləyirlər. Əgər prezidentimiz bizim atamızdırsa, Rövşən Rzayevə tapşırsın ki, bu Həsənov babaşa ev verginən, tuvalet kimi yerdə qalır. Heç orada it də, eşək də qalmaz. Xahiş edirəm sizdən. Nəvələrimə görə, nəvələrimə görə, körpə nəvələrim, balaca nəvələrim var, 4 dənə. Atası da bərbaq, gözdən əlil. Gözdən əlildir. Rövşən Rzayev bizə dedi ki, məhkəmədə evimiz var, onun bir dənəsini verəcəm sağa. Sonra gəldim bu Eldarın yanına, Eldar dedi ki, mənim evim zadım yoxdur. Üstümə çığırdı, dedi, əlin hara qəlbidir, ged oraya. Sən get prezidentə deyə, mən heç kimi də tanımıram. Hə, hə, heç kimi də tanımıram. Eldar müəllim. Hə, olmuşuq, o bizə söz verdi, çox. Əli Həsənov vaxtdan bugünkünə qədər 30 il gəlib gedirik, bax, bax, qaşqın xoma. 30 ildir gəlib gedirik, heç nə eləmirlər. Bizi qırıb batırırlar. Elə bizi öldürsünlər. 30 ildə hə. Siz neçə dəfə, bax bura müraciət edirəmsə, əvvələ 30 ildə, düz 30 dəfə. 30 ildə bəlkə 30 il. Hə, ildə bir dəfə. İldə bir dəfə 30 il. Yox, heç bərbaq, gəlib üstümüzü açmayıblar. Evimizin şəraitinə baxsalar, polu yox, patoloku və şifirin altında yaşayırıq. Qeydə alınmamış. Hə, heç nə. Qeydə alınmamışıq. Şifirin altında yaşayırıq, and olsun Allaha. Rövşən Rzayev dedi ki, 2019-da get Nərmanov klubuna gəlmişdi. Sumqayıt Nərmanov klubuna gəlmişdi. Dedi, get sana ev verəcəyik. O da vermədi. Onda da oğlum tutulmamışdı. Oğlunuz nə səbəbdən tutulur? Nə bilim, gedib yoldaşla dalaşıb nəyəsə. Onda yanı pis yerdə olur. Elə o da buraya. Nəyə görə tutulubdur? Gəlib deyib, bərbaq, biz narkomanların içində yaşayırıq. Gəlib deyibdi ki, sizin ananız, bacınız bizim... Bir dənə oğula. Sizin ananız, bacınız bizim əyğimizin tüpürcəyini süpürübdür. Əyğimizin altını süpürübdür. Orada bərbaq, da, dava düşübdür, orada tirkiyə veriblər, bunu dalaşdırıblar. Onu vurub, o da onu vurub. Oğlum da kəllə beyin travması alıb, ağır xəstədir, şəkər xəstəsidir. Oğluma da gətdilər, 17 il iş verdilər. Və belə şey ola, mənim oğlumu Rövşən Rzayev şəxsən tutdurubdur. Şəxsən, amma mənə ev versəydi, mən o narkomanların içindən
çıxıb gedərdim başqa yerdə, orada yaşayardım, oğlum da tutulmazdı. Özümüz də seyidik. Özümüz seyidik, Kəlbəcərlərdən sonra Seyid Əli mənim daimdir, Seyid Xudaverdi daimdir, Seyid Həsən daimdir, Seyid Məmmədin nəvələriyik biz. Bunların cəddi cənab peyğəmbəri sizə sağlam can versin ki, böyükü gündə üstümüzü açırsınız. İndi siz qəbul otanı keçəcəksiniz. Hı? İndi qəbula buraxmırlar. Buraxmır. Kim buraxmır sizi? Hə, orada yazanlar. Deyir ki, bəri bax, hələ adam var, buraxmırıq. Özdəki pastayanlı bəri bax, buraya gəlmişəm. Qəbul eləmirlər. Pastanı buraya gəlmişəm, qəbul eləmir. Bizə bir dənə gün ağlan, xahiş edirəm. Özümdə xəstə adamam. Buyurun, qəbula yaxınlaşın. Məni Rövşən Rzayev xəstə eləyibdir. Mən uca pisiq olmuşam, mən dəli kimi. Təsəvvür elə, evə gedirəm, elə bil qaçmaq istəyirəm. Özümü maşına vırdırmaq istəyirəm. Hə. Bak bir dakika. Maşına vurdurtacağım özümü. Özümü yandıracağım. Niye? Niye haş edirsen ki? Sana gel ver bak. Bizi müdafiye edirsen sen. Bizim sözümüzü kesme. Kesme sözümüzü. Kesme ben çürüyorum. Çürüyorum ben. Çürüyorum ben. Ben çürüyorum burada. Ermeniler koymur burada ver bak bizi. Ermeniler kırır bizi burada. Bu gözden zerrin. Ben gözden zerrin. Oğlum gözden zerrin. Dört tane nevemi orada pis şaraitimizde kırırlar. Şaraitimiz yoktu. Koyun koyunu koyunu da oraya salmazlar. Eşeği de oraya salmazlar. Ama bir Ermeniler berbat biz orada kırırlar. Çıksınlar da berbat. Hünerler var çıksınlar mı cevap versinler. Akıttukları şahını cevap vermeye. Bizi burada öldürsünler canımız bir defalı kurtarsın. Dukları Allah'a varsa ben aparsınlar. Oraya kayıtmaktansa ölüm yakışıdır. Cemaati burada qıra qıra qalırlar. Belə şey olur. O evə qayıtmaqdansa burada biz ölürük. Burada bərbax öl öldürsünlər, gəlin o nəvələrimizə götürüm, gəlin. Mən sizin məlumatları dəqiqləşdirim, sizinlə bağlı məlumatları mən əldə edeyim, sizə məlumat verəm. Gəlin bir dəfə o şəraitimizə baxın, görün şifrin altında. Vətəndaş qəbulda iştirak edib, sadəcə mən məlumatları sizə təqdim eləmək üçün tam dəqiqlikdə məlumatları dəqiqləşdirəcəm, sizə təqdim eləyəcəm. Hədə bir dəfə gəl ginən o yaşadığımız yerə bax, qoyun qoyundu, belə dırnağıyla eşir, sonra üstünə yatır. Pol yox, patolog yox, heç nə yox. Ermənilər çürüdür bizi. Mən sizə ümumilikdə vətəndaşın müraciətindən bağlı məlumat təqdim edəcəm biraz. Yox, sənin qadan alarım. Bizi müvəqqət demirəm ki, bura yer deyil. Kəlbəcərin heç tozu da deyil bura. Bura yer deyil. Məni evlə müvəqqəti məni evlə təmin eləsin. Gel müvəqqəti yaşayım bu nəvələrimin. Ya da nə o oğluma ev versin, o nəvələrim geçsin, elə orada tuvalet kimi yerdə mən öləcəm. Mən neynəməliyəm mən? Mənim bərbax, mən ucə cana yığılmışam. Bapısaq qaçıb maşının altına özümü verərim. Allah haqqı, bu saat özüm bərbax, maşının altına salam, şoförlərə yazığım gəlir. Və belə şey olar. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub, bildirimləri açmağı unutmayın.